Saygılar SMTV tamaşaçılarına. Hər vaxtınız xeyir olsun. Chicago'dan Cavad İsmail bəyildi sizinlə və bugün yenə bir fürsət yarandı. İstədim ki, onu sizlərlə dəyərləndirəm. Hər zaman həmişə olduğu kimi sadəcə mənim istəyim budur ki, paylaşasınız ki, digər soydaşlarımız da istifadə edə bilsin. Mən əslində dünənləri Xalq Müsəlman Hərəkatı ilə bağlı bir veriliş elədim ki, Azərbaycanla əslində farsların üz-üzə gəlməsi ilə bağlıdır. Əlbəttə, şərtlər fərqlidir. Bu məsələni hər kəs öz, necə deyərlər, açısından şərh edə bilər. Hər kəsin öz işidir. Amma mən dünənki verilişdə əsasən tarixi olduğu kimi bütövdə yox, bir qismini, mən bugün də hətta 5 saat otursam burada, mən o dövrü tamamilə sizə şərh edə bilmərəm. Çünki çox olaylar, hadisələr baş verib. Haradasa 40-42 il bundan qabağın söhbətidir. Və hiss edirəm ki, mən bu verilişi paylaşandan sonra sadəcə bir dəqiqəlik mən Instagrama qoydum. Orada minlərlə insanlar baxıb. Əlbəttə, mən bunu bütövünü, dünənki verilişin bütövünü kəsik, qısa qoyacağım ki, hər kəs baxsın. Amma bu iki tərəfdə müzakirəyə səbəb olub. Biri Güney Azərbaycanda. Hiss edirəm ki, oradakılar daha çox məsələni başqa yönə, istiqamətə çəkirlər ki, bizim nəyimizə lazımdır, molla və yaxud şəriət mədarı. Oğlu manqurtdur, özü manqurt olub. Biz kimlik peşindəyik filan. Quzey Azərbaycan oradakı dindarlar bu məsələni müzakirə edir. Əlbəttə, tohin təhqirlər də var mənim ünvanıma. Özləri bilər, hər kəsin öz səviyyəsi var. Onlar da məsələni yox, belə deyil. Bu sadəcə İngilis toxumu, nə bilim, İsrail, Amerika toxumudur. Burada müsəlmanların arasında nifaq salır filan. Bu tipli demək olar ki, müəyyən mesajlar gəlir, çatır. Amma əslində bunların heç birisi deyil. Əslində o Güney Azərbaycan məsələsi qatmasın bu mövzunu. Çünki burada şəriət mədarını, mollaçılığı, nəyisə təbliğdən getmir. Burada mən istəyirəm ki, sizlərə tarixi yadavər eləyim. Oxuyun, görün. Əsasən də gənclərdir. Görürəm ki, gənclər daha çox oxuyur. O zaman ki, sizlər yox idiniz. Dünyaya gəlməmişdiniz. Ona görə mən bunları sizlərə xatırladıram ki, baxın görün bu şuubi cərəyanı başda Xameneyi, başda Xumeyni və digər fərq eləməz, hətta özümüzdən olan manqurtlar. Baxın görün ki, hətta bunlar Şiiyə belə rəhm etmədilər. Şəriət mədarı kimi bir şəxsiyyətə belə rəhm etmədilər. Şəriət mədarı manqurt idi, oğlu manqurtdur, nədir? Bu ayrı bir mübahisədir. Ayrı bir bəhsidir. Mənim açdığım bəhs sırf ona görədir ki, baxın görün bunlar əgər Şiə adı ilə, bir müctəhid, bir Şiə ilə, oğlunun dili ilə belə davranıblarsa, siz təsəvvür eləyin ki, bunlar biz heç kəsə rəhm etməz, necə ki, özlərinə belə rəhm etmirlər. Özlərini belə boğub öldürürlər. O anlamda deyirəm ki, yəni, dindir, nə bilim, İslamdır filan. Onun üçün mən deyirəm, bunlar Allahsız adamlardır, dinsiz, imansız adamlardır. Bunlar nə Qur'anı qəbul edir, inanır, nə onun peyğəmbərini, nə imamlı, heç birisini. Bunlar sadəcə o şuubi şuarı adı altında, Hüseyn Əli adı altında bunlar İslamın içinə ixtilafı salan bunlardır. Mən bunu sizlərə çatdırmaq istəyirəm. Quzey Azərbaycandan biri də durub ki, bizi məhkum eləyir ki, siz ixtilaf salırsınız, belə bir şey olmayıb filan. Və yaxud Güney Azərbaycandan biri yazır ki, siz deyirsiniz ki, şəriət mədarını aparıblar qumda bir ümumi tuvaletin yanında dəfn ediblər. Bunu başqa formada deyə bilərdiniz. Axı bunun oğlu deyir. Bunun oğlu medyaya, dünyaya bunu bəyan edib. Bu mənim ifadəm deyil ki, deyəm ki, bəli, mən bu ifadəmdə filan etik normaları gözləmədim, gərək bunu. Bu yayılıb. O öz oğlu, doğma oğlu şəriət mədarını danışır. Seyyid Kazım şəriət mədarı. Ona görə mən məcbur oldum bu günləri bu məsələyə qısa da olmuş olsa, dəyərli dostlar, bir də qayıdım və bu məsələni
ki qısa deyim ki, nələr baş verib bir daha, ta o qaranlıq məqamlar ki var, aradan qaldırılsın və artıq o adamlar ki, istəməyəcək dinləsin və yaxud yenə də elə deyəcək ki, yox, ixtilaf salırsınız, burada belə bir şey olmuyor, artıq onların öz məsələsi, öz problemlərdir. Baxın, çox qısa deyirəm və verilişim də qısa olacaq, sizdən birazdan sağollaşıram. Dəyərli güneyli, quzeyli soydaşlarımız, özəlliklə o adamlar ki, dini məsələlərlə yəni, günü keçir, özünü dindar hesab eləyir, hər nə. Və həm də bir tarix olaraq bizim digər dini mənsubiyyəti olmayanlar, onlar üçün də maraqlıdır. Cərəyan nədir? Cərəyanın qısasını mən deyirəm. Və bu gün üçün nəyi sizlərə hansı mesajı vermək istəyirəm, onun üzərində mən bir neçə kəlmə sizlərə danışıram. 1942-ci ildə İran tarixi iləndir bunlar. 1342-ci ildə bunu hər kəsin yadındadır, mənim də şəxsən yadımdadır. Şah bir Ağ İnqilab adında, İnqilab-ı Sefid, Ağ İnqilab projesini elan etdi. Ki, insanların məişətinin qaldırılması üçün, yaxşılaşdırılması üçün yer islahatları aparıldı. Hətta mənim yaşımda olanlar təsdiq eləyə bilər ki, məsələn, gəldilər, o zaman məktəblərdə təğziyə deyirdilər. Bizlərə yemək başladılar verməyə, nə bilim, səhər yeməyi, günorta yeməyi, müəyyən, çoxlu bir sıra deyə bilərəm ki, kültür işləri filan, adını qoydular Ağ İnqilab, indi arxasında nə dayanırdı, mən oranın bugünün bəhsi deyil. Və burada hecab məsələsi var idi bu Ağ İnqilabda, bir çox məsələlər var idi. Xümeyni bundan, o zaman indiki kimi deyil. İndi məsələn İranda 90% insanlar dinsiz, Allahsız, imansız olub. Yəni bunu bu rejim eləyib, açığını mən deyim. Quzeydən fərqli olaraq güneydə vəziyyət demək istəyirəm belədir. Ona görə də o dövr üçün müştehid olmaq, fitva filan keçərli idi. Və Xümeyni gəldi bunun qarşısında dayandı. Şahla açıq aydın mübarizəyə qalxdı. Şah hökuməti bunu tutdu, həbs elədi və barəsində edam hökmü çıxartdı. Bunu bilən müəyyən o qumdakı Hovze-i Müdərrisin ki deyirlər, bir sıra tullablar, yəni mollalar, tələbələr, bunlar gəlirlər şəriət mədarının yanına və Ayətullah Seyyid Kazım şəriət mədarıya deyirlər ki, Xümeyninin haqqında edam çıxıb, bunu öldürmək istəyirlər. O da durur, əbasın, qabasın, əmmaməsin qoyur başına, gedir Tehrana. Tehrandakı bütün dini alimləri toplayır. Və 2 ay, gedin oxuyun, mən bunu özümdən demirəm, 2 ay məhz Xümeynini edamdan qurtarmaq üçün Tehranda qalır. Və nəhayət ki, məhkəmədə buna sual verirlər ki, axı bu mərcəyi təqlid deyil. Xümeyni o zaman mərcəyi təqlid falan heç bir şey olmayıb. Onu mən deyim, 2 mühüm İran tarixində bizim hələ yadımıza gələn 2 mühüm şəxsiyyət ki, təqlid eləyirdi müsəlmanlar ondan. Biri Ayətullah Burucerdi idi ki, vəfat edib. Biri də Ayətullah Seyyid Kazımın şəriət mədarıdır ki, onu da öldürdülər. 64-cü ildə. 1364-cü ildə ələnən öldürdülər. Yəni ev dustaq elədilər, başına nə oyunlar açdılar, sonra öldürdülər. Dostlar, buna sual verəndə bu ki, müçtehid falan heç bir şey deyildi. Çünki 2 dənə müçtehid var idi İranda o zaman. Şəriət mədarı gəlir qabağa, deyir ki, yox, bu mərcəyi təqliddir. Deyirlər ki, kimdir? Bunu kim bundan təqlid edir? Deyir, mən. Təsəvvür eləyin, baxın. Adamı edamdan qurtarmaq üçün. Deyir ki, mən bu andan etibarən o mərcəyi təqliddir, mən ondan təqlid edirəm. Və bunu edamdan qurtarır. İndi nəysə, sonra bunların aralarında mən dünənlər üçün şərhi vermişəm, dərinə getmək istəmirəm, ixtilaflar başlayır. Əsas 110-cu maddə üstündə, bunu gedin oxuyun, İranda anayasada 110. Orada vilayət-i fəqih və ona verən ixtiyaratlar ki, sən həməkarasən. Bunun mənası budur. Vilayət-i fəqih, yəni söz sahibi,
O hər nə deyirsə odur. Baxın, İranda bu günləri getsin Milli Məclisdə bir nəyisə millət vəkilləri toplaşsın, bir şeyi təsvib eləsin. Qərar versin ki, bu belədir. O gedir Şurayı Nigahbana. Şurayı Nigahban onu bərrəs eləyir. Hətta Şurayı Nigahban da orada ilişib qalsa, müraciət eləyirlər vilayət fəqihə, rəhbəriyə. Rəhbər nə desə odur. Tutalım, məclis gedir, elmi işlər görür. Söz çatır Xaməneyyə ki, bu işi görmək istəyirlər filan. Bir fərmanla deyir ki, bu olmaz, qutardı. Ona görə də şəriət mədarı bu günün üçün, bu gün təkrar olmasın, İran belə bir vəziyyətə qalmasın deyə gəlir, dayanır bunun qabağında, qarşısında Xomeyni. Deyir ki, bu 110-cu maddə buradan qaldırılmalıdır. Əks təqdirdə mən sizlə həmkarçılıq etmək istəmirəm. Və Xomeyni dirənir, başlayır bunun əleyhinə təbliğatlar aparmağa. Bu adamı şəklini qoyuram, yaxşı baxın. Xomeyni, bu adamı görürsünüz, Qutbizadədir. Öz yaxın adamıdır, Parisdən bərabər gəliblər. Həman ayrı bir şəklini göstərirəm. Sadiq Qutbizadə. Xomeyni bu adamı başlayır, ona plan tökür ki, sən deyəcəksən ki, Ayətullah şəriət mədarı bizim əleyhimizə, Cumhur İslamı əleyhinə dərbə edir, yəni kuduta edir, dərbə və qalanı bizdikdir. Səni də sonra buraxacağıq. Bu da gəlir, bu alçaq bu görəvi, məsuliyyəti üzərinə götürür. Həmədanda Novja adında bir baza var, hərbi bazadır və orada güya ki Novja, adı da Novjadır, güya orada bir plan hazırlayırlar Xomeynin hakimiyyətini yıxmağa və buna rəhbərlik eləyir Ayətullah şəriət mədarı dırnaqarası. Sonra da şəriət mədarı ondan şəriət mədarını başlayırlar. Təsəvvür eləyin ki, bir adam ki ölümdən qutarıb Xameneyi yığır camiyə müdərrisin Hovzi Elmiyə Qum, indi də fəaliyyət göstərir. Ki Qumdakı o hovzə ki var, dini alimlər, mollalar, nə bilim ayətullalar, nələr də maşenniklər, bunları ki yetişdirir. Onlar gəlirlər, bir qərar qəbul edirlər şəriət mədarının, onun içtihadını, müştehidligini əlindən alırlar. Olur bir dənə adi bir insan. Ev dustağı eləyirlər və sonra ona o qədər şişəncələr verirlər ki, onu məcburi, mən dünənləri yaymadım, dedim bəzi şeylər var, bəlkə onu məcburi bir etiraf alırlar. Ki gəlir tövbə. Baxın, gəlin bərabər elə bunun tövbənaməsinə də baxaq. Burada tövbə eləyir, məcburi, şişəncə altında. و استغفار میکنم و استغفر الله ربی و اتوب الیه و از این قصور یا تقصیر به درگاه خداوند متعال استغفار میکنم و منتظر میشوم که در آینده امثال این امور تکرار نشود بلکه با شدت با این نوع افکار و اعمال مبارزه نمایم. بعد حضرت آیت الله عظما آقای خمینی دامت برکاته با ملاحظه Bu onun tövbənaməsidir. Bir müştehidi, Azərbaycanlı bir müştehidi. Bu indi danışıqları farsçada, ona görə ki, İran cəmiyyətinə danışırdı. Farsçada özü tərtəmiz türkçə danışır, oğul da tərtəmiz türkçə danışır. Mən özüm də bir neçə dəfə ondan əlaqə saxlamışam. Baxın, indi mən Quzi Azərbaycandakı o adamlar ki, inkar eləyir bu məsələləri. Onlara demək istəyirəm ki, Xomeyni ilə şəriət mədarının arasında olan bu problem vilayət-i fəqih üstündədir ki, diktaturiya İranı gətirdib çıxardıq və bu günlərdə davam edir. O deyirdi ki, o dururdu bunun qarşısında. Şəriət mədarı onun qarşısında dayanmışdı. Ki, bunu biz qəbul edə bilmərik. Biz bu zülm altına gedə bilmərik Azərbaycan olaraq. Amma xəyanətlər nəticəsində gəldilər, yıxdılar, nə bilim, içtihadını əlindən aldılar, saxta şeylər də, yəni zor tətbiq etdilər, Rey şəhri gəldi, şilləni çəkdi üzünə, təhqir olundu. Sonra bunun oğlu deyir ki, bu o vəziyyətə qalandan sonra ki, artıq ölüm əyağındaydı,
Bunu gətirirlər Tehranda bir dənə xəstəxanaya və orada xəstəxanada ölür ya öldürürlər. Hər halda, çünki bu qalsaydı problem idi Xumeyni üçün. Bunu öldürürlər, belə desək. Və hətta belə lap belə öz necə deyirlər, əcəli ilə ölüb. Və bunu eşidən bütün izdihamlar, millət yığılır. Sonra qərar olur ki, öz vəsiyyətinə görə sədr buna bir yoxa çıxan bir Ayətullah Sədr var idi. Onun deyəsən qardaşıdır. Ya bilmirəm oğlu, dəqiq deyə bilmərəm. Vəsiyyət edir mənim namazımı o qılsın və onu tuturlar 21 gün zindana salırlar, oğlu danışır. Sonra da bunun cənazəsini, yəni bütün İranın təqlid etdiyi bir müştəhid. Bütün İranın. O zaman Xumeyni hələ bəlli deyirdi, hardaydı. Məsələ burasındadır ki, bu indi hər kimdir, paniranisti deyil, mənim o kimlik məsələsini və yaxud milli məsələsini mən danışmıram. Mən dini məsələyə, müsəlmanlar üçün ki, o cavanlar ki, düşüblər Xumeyninin dalına, hətta ona görə bizləri təhqir eləyirlər, onlara demək istəyirəm. Bir alimi, gördüyünüz bu şəxsi, həman şəxs Ayətullah Seyyid Kazım Şəriət Mədarı. Bir dini alimi bunları gətirirlər, qumda bir yerdə, ümumi bir tuvaletin yanında təhqir etmək üçün onu orada dəfn eləyirlər. Baxın, mən keçən dəfə oğlunun bir tikə qoydum və müdaxilə elədim. Amma bu dəfə qoyuram, o səsi müdaxilə etmirəm. Bu, bir saatlıq söhbətdən bir neçə dəqiqəlikdir. Baxın, mən bura müdaxilə etməyəcəm. Farscadır, amma məzmunu sizlərə, bilməyənlərə yenə deyəcəm. Birlikdə qulaq asaq görək ki, onu da deyim ki, Hamam Şəriət Mədarının və Həsən Şəriət Mədarı şimdi videosunu qoyuram. Eyni zamanda bunu göz yaşları ilə videonun ayrı yerlərində göz yaşlarını silir. Oğlu dərhalda atası başına bu oyunu açıblar. Bu əslində bu günləri məni maraqlandırmır ki, Şəriət Mədarı və yaxud Həsən Şəriət Mədarı manqurtdur, paniralistlərlə otururdur. O məsələnin biz o cəhətini, o tərəfini biz tartışmırıq. Dini cəhətini tartışırıq ki, əgər bunlar şiədlər, müsəlmandılar, bu Xumeynidən, Xameneydən niyə belə bir dini alimi, bir müştəhidi döyüb, şikəncə eləyib, təhqir eləyib, gətirib sonra da bir tuvaletin dibində bastırırlar, dəfn edirlər. Yəni bu məsələyə cavab versin o adamlar ki, deyir fitnədir, nədir. Mənim ki sözümdə oğlu danışır, tarix də yazılıb və hər şeydə olduğu kimi də doğru və düzgün. Hələ biz o dərinə geçsək ki, Hizb-i Tudə ilə, nə bilim, o uzun bir məsələdir, bəlkə nə vaxtsa da buna toxuna bilər. Buyurun bərabər seyr edək, oğlu görək bu barədə nə deyir. برای تشییع جنازه آمده بودن دور بیمارستان مهرات حدود ساعت 4 بعد از ظهر انقدر کش دادن تا هوا تاریک شد و جنازه رو دزدیدن با آمبولانس بردن به قبرستان ابو حسین و در جای توهین آمیزی دفن کردن. بعد تاجری اونجا رو خرید، البته تبدیل بغل یک توالت عمومی. صریح بگم تا معلوم بشه که اینا از یعنی ایشونو بغل یک توالت عمومی دفن کرده بود. بعد ایشون وصیت کرده بودن که آیت الله صدر به جنازهشون نماز بخونن، اجازه ندادن. آیت الله صدر رو گرفتن، 21 روز زندان کردن، برادر امام موسی صدر رو، و ایشون جزوه‌ای نوشته و همه این مقولات رو درش نوشته. جزوه‌ای بسیار خواندنی است و تاریخی. بعد داماد ما به اصرار نماز به جنازه میخونه، ایشون رو دفن کردن و تا امروز اجازه سنگ قبر هم ندادند در مقبره ایشون. بعد تاجری میاد. Mən müdaxilə etmədim. Sözün qısası budur. Bunun oğlu danışır. Atam deyir xəstəxanada öləndən sonra deyir bunu gəldilər cənazəni uğurladılar və bunu apardılar bir yerdə ki təhqiramiz yerdə. Sonra müxbir soruşur ki harda? Deyir ki qumda bir ümumi tuvaletin yanında bastırdılar. Hətta deyir ki bu günə qədər, indi o sədrdən danışır filan, mən onu dedim. Bu günə qədər icazə vermirlər ona başdaşı qoyulsun. O da onun qəbri idi.
Orada bayaq göstərdi bir qəbir, onun şəriət mədarının qəbri idi. Mən indi o mübahisələr ki, başlanıbdı Facebookda, barəsində söhbət gedir Quzey Azərbaycanda. Mən yəni bu hadisənin, bu olayın tərəfində olanlara demək istəyirəm ki, o adamları qoymayın ayrı yerə bir necə deyərlər, yayındırsın məsələni. Aynən bizim prezident deyib ki, yox biz İranla dostuq. Biz İran-Azərbaycan münasibətlərini danışmırıq. Dini cəhətdən əgər inanırlarsa, mən onu, çünki bilirsiniz, bunları bir qədər quvalasoz, bunlar da elə haman şuubilərdir də, bunlar dinzat, Əli, Hüseyn ciblərinə qoyub gəzdirərlər. Bunlar o qışqırıb, sinə vurub, saqqal qoyub, qəmə vurub, Əli çəkib onu deməyinə baxmayın. O pula görə adamsın. Onlar bizi ittiham edir, amma mən sizə əmin edirəm ki, onlar pula görə o Əli, Hüseyn qışqırır. Əli, Hüseyn o pulların kəssələr, yavaçalı quzu kimi gedib oturacaqlar yerlərində. Siz onları qoymayın ayrı yerə qaça. O fiqh baxımından, Şii gözü ilə, bu məzhəb baxımından gəlsinlər, cavab versinlər. Ki, Xumeyni nədən bir müştehidi aparıb tuvaletin yanında dəfn etdirib? Hətta o şəxs ki, Xumeyninin özünü edamdan, ölümdən qurtarıb. Baxın, görün bu adam nə qədər tolerans insan imiş, nə qədər sülhüpərvər adam imiş. Ki, nüfuzu var imiş, gedib istifadə edib, qoymayıb adamı edam eləsinlər. Amma o gəldi, bunu öldürdü. Və ondan sonraki Xameneyi gəldi, Rəfsəncanini hovuzda boğdurtturdu, öldürdü. Və nə qədər adamlar gizli, açıq, güllələndi, edam. Ona görə mən bunları deməkdə mən şəriət mədarını müdafiə etmək istəmirəm. Fərdi şəriət mədarı deyil. Hüseyn Əli Hüseyn olsa da mən bu günləri onu qoyub danışacaqdım. Bizim məqsədimiz budur ki, bugün şuubi cərəyan ki mövcuddur, bunların İslamla heç bir əlaqəsi yoxdur. Əgər Quzey Azərbaycandan olan bizim soydaşlarımız, siz əgər İslamla ilgilənirsinizsə, bunlardan imtina etməlisiniz. Bunlara üz döndərməlisiniz. Yox, əgər bunların şuubilərin sırasındasınızsa, ki, sərvətləri, malları, dövlətinin ucu-bucağı yoxdur. Həm daxildən alır, həm xaricdən alırlar. Ki, bu fərhəngi, bu kültürü yaysınlar. O zaman artıq bəllidir, siz Azərbaycanın düşmənisiniz. Çünki bu əqidə, bu şuubiyyə düşüncəsi türk düşmənçilik aparır. Onu nəzərə alın. Hətta o bayaqlar mən Qotbzadədən danışdım. O Qotbzadə ki, onu gətirdilər, Xumeyni öyrətdi, gəldi şəriət mədarının üzünə durdu, onun özünə edam elədilər. Ki, gələcəkdə gəlib danışa bilməsin, həqiqətləri deyə bilməsin. Tutdular, özünü də edam elədilər. Bu qədər bunlar dinsiz, imansız, Allahsız, kitabsız, Quransız bir rejimdir bunlar. Gəliblər, bu hakimiyyəti alıblar əllərinə. İslam dini ilə əlaqələri yoxdur. Mən onu sizə bunu çatdırmaq istəyirəm. Amma fitva verirlər, adam öldürtdürürlər, onun üstünə adam göndərirlər, bunun üstünə adam göndərirlər, səs boğurlar, səs kəsirlər, şantaj eləyirlər, təhqir eləyirlər. Gedib onun bunun evinə kameralar qoyurlar İranın özündə. Bugün Əhməd Nijad, baxın, Əhməd Nijad dünənlər dedi ki, mənim evimə kameralar qoyurlar. Xeyir olsun. Çünki rəqiblər biri baş qaldıranda sıradan çıxardırlar. Mollaların bəzən lazım olan mollalar, nə qədər mollaların evində seks elədiyi zaman videolarını bunlar yaydı. Bu ona görə deyirəm, bunlar dinsiz, imansız, Allahsız adamlardır bunlar. Dinlə, İslamda bəyəm şantaj mı var? Özdə ailə şantajı. Var mı İslamda belə bir şey? İslam bunun əleyhinədir. Ona görə mən o cavanlara, gənclərə deyirəm ki, uymayın bunlara. Bunlar yalandan bir ideoloji özlərinə bir bazar açıblar. Biznes açıblar ki, bunların arxası da Allah bilir, İngilis dayanır, Fransada. Həmin o Qotbzada, bunlar Fransadan gəliblər. Mən sadəcə bunu demək istədim ki, dostlar, sağ olun, var olun, dedim, qısa bir müddətə çıxıram, yenə də biraz uzun oldu. Təşəkkür edirəm. Mən aydınlıq gətirmək istərdim ki, yəni bunlar mənim öz sözüm deyil.
və bu həqiqət necədir, onun bir qismini özünə, hamısına yox, bir qismini sizlərə təqdim elədim. Təşəkkür edirəm, sağ olun, var olun. Biz növbəti verilişdə təkrar görüşəcəyik. Sabah da fürsət olsa şübhəsiz başqa bir mövzu ilə. Əlbəttə bu gün üçün ayrı mövzum var idi, amma təəssüflə alınmadı, məcbur oldum bu barədə söhbət edeyim. Təşəkkürlər. Bir daha yenə təkrar görüşmək üzrə sağ-salamat qalın, paylaşın. Ancaq bu